Yuxuda üz qırxmaq müxtəlif risk və təhlükələrə qarşı alınan qərarlara işarə edir. Gündəlik həyatınızda qərarlar verəcəksiniz, ancaq bu qərarlar ətrafınızdakı insanlara da təsir edəcək. Verdiyiniz qərarlara görə hərəkətlərinizin nəticəsi həm pis, həm də yaxşı olacaq. Uzun müddətdir həyata keçirməyi planlaşdırdığınız layihəni bitirəcək və ya ondan imtina etməli olacaqsınız. Başqalarına yaxşılıq etməkdən vaz keçməklə yaxşılıq etməyin əbəs olduğunu düşünəcəksiniz. Bu, sevilən bir insanın ürəyini qıracağınıza və sonra çox kədərlənəcəyinizə işarədir. Yuxuda üz qırxmaq xəyalpərəstin qarşılaşa biləcəyi son dərəcə təhlükəli vəziyyətlərə işarədir. Bu istiqamətdə yuxuda saqqal qırxmaq xəyalpərəstin real həyatında son dərəcə riskli inkişaflarla üzləşdiyinə işarədir. Belə bir yuxu görən insanların iş həyatında almağı düşündükləri riskləri yenidən nəzərdən keçirmələri çox ağıllı bir davranış olardı. Yuxuda bərbərdə üz qırxmaq yuxu yozumları tərəfindən iki fərqli şəkildə yozulur. Bu təfsirlərdən birincisinə görə yuxusunda bərbərdə saqqalını qırxdıran şəxs kifayət qədər razı qalacağı bir mühitdə olar. Nəticədə şəxsin ən azı müəyyən bir dairədə çox hörmətli bir şəxs olacağı proqnozlaşdırılır. Ancaq yuxuda bərbərdə saqqal qırxmağın ikinci yozumuna görə insanın müxtəlif səbəblərdən pulunu sovurması ehtimalı var. Yuxuda maşınkayla üz qırxmaq yuxu görənin kəsib qurtarmaq istədiyi şeylərin varlığına işarə edir. Bu, bəzən xəyalpərəst mövqeyində olan insanın həyat vərdişi, bəzən münasibətdə olduğu bir adam bəzən də özünə məxsus vərdişlərindən və ya hisslərindən birinə aid ola bilər. Elektrikli təraş maşını isə insanın xarici mühitə təqdim etdiyi görüntüyə həddindən artıq əhəmiyyət verdiyini göstərir. Yuxuda bıçaqla saqqal qırxdığını görmək əsasən xəyalpərəstin ehtiyatsız davranacağı bir vəziyyətin xəbərçisidir. Buna uyğun olaraq insanın gözlənilməz bir anda lazımsız riskə girəcəyinə işarə edir. Ancaq bu risk səbəbiylə insanın və ailəsinin bir müddət baş ağrısına səbəb ola biləcək prosesləri yaşaya biləcəyi şərh edilir. Aclıqla xərcləmək və çox xərcləmə nəticəsində pulunuzun azalacağına işarə edir. Xəyalpərəst ani xərclər nəticəsində çətinlik və pul problemi yaşayacağından yorulur. Saqqal kəsmək maddi sıxıntılı günlərə işarədir. Əgər bir şəxs saqqalını əlinə alıb, artıq saqqalını kəsərsə, malının zəkatını verdiyinə dəlalət edir. Uzun saqqalın qırxıldığını görmək insanın evinin ruzisini pis yerlərdə xərcləyəcəyinə işarədir. Əgər insan öz saqqalını qırxırsa, bu onun bütün bəlalardan və bəlalardan qurtulacağına işarədir.